Deməli, bu videoya ki, mən cavab verməliyəm. Deyir ki, normal insan da tanımadığı insanı gic-gic özü çəkdiyi, rüsvaçılıq etdiyi videolara tağ edər. Adama deyirlər, gücün var, görüş, göstər gücünü. Bu mənim birincisi idman videolarımdır da. Yəni, mənim bacardığım şeylərdir. Elə əslində mən normal insan olduğuma görə elə səni ora tağ eləmişəm ki, bir baxasan, sən kiminlə haqq hesab sürüdürsən, sən kimə nə deyirsən, baxasan və həddini biləsən. Hər kəs öz həddini bilməlidir, düzdür? Yəni, hər kəs öz yorğanına görə ayağını uzatmalıdır. Sən məni niyə təhrik edirsən ki, mən sənə nəsə bir şey eləyim? Sabahsı gün mən sənə nəsə bir şey eləyəndə, istərsən, istər sənin qohumların, istər sənin ətrafın, istər ətrafda hadisəyə şahid olan insanlar götürüb məni polisə verəcəklər. Yəni, mənə lazımdır, mən sənə görə polisə düşüm, məhkəmələrə düşüm. Sən də eyni zamanda şikəst olasan, sənə bu ümumiyyətlə lazımdırmı? Lazımdırmı hava yerə sənin başın ağrısın? O videolar sənin üçün bir xatırlatmadır ki, ay qardaş, get işinlə məşğul ol. Sənə bu lazımdır ümumiyyətlə. Yox, lazımdırsa, dinən adam var, hə, elə bir adam var ki, bir döyüş təşkil eləmək olar turnirdə, problem yoxdur, mən deyərəm. O zaman adlı familyalı göndər və bu döyüş qanunlu döyüş olsun. Ha, bəsdir, dalada.